Sual verilik mümin ve müslümanın fərqi nədir? Ya bu barədə ki, yani ona bir növ oxşama hasil olmasın. Sual verilik mümin ve müslümanın fərqi nədir? Ya bu barədə geniş ixtilaf var, ama daha bir yaxın olan İbn Teymiyyə rahimehullah belə bir qayda öyrədir. Və deyir ki, İzə iştəməə iftəraqa və idə iftəraqa iştəməə. Yəni, iştəməə, yəni cəm olarsa, yəni bir yerdə gələrsə ayrılır və ayrı gələrsə birləşir. Yəni, müsəlman, mömin sözü, İslam və yaxud da iman sözləri bir hədisdə və yaxud da bir ayədə gələrsə, deməli, ayrılır. Yəni, fərqli mənalar verir, ifadə edir. Amma ayrı gələrsə, onda eyni mənanı verir. Məsələn, Allah-u Teala buyurur ki, İnnəməl müminuna ixvan müminlər qardaşdır, yəni müsəlmanlar qardaşdırlar. Və yaxud hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əl-Muslimu əxul-Muslim, müsəlman müsəlmanın qardaşıdır, yəni mümini müminin qardaşıdır. Yəni, burada tək gəldiyi üçün mümin müsəlman arasında bir fərq yoxdur. Amma eyni ayə, bir ayədə ikisi də gələrsə, deməli aralarında fərq var, yəni mömin dərəcə baxımından artıq üstündür.